Salam, axşamınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan ikinci videomuzun çəkilişinə başlayırıq. İkinci çəkilişimiz ilk olaraq Fəqan balamızın həyətində, evindədir. Birinci videomuzda qeyd etdim ki, Fəqan balamıza Ukraynadan qardaşlarımız maddi yardım göndərib ki, bugün həmən yardımı gətmişəm Fəqan balamızın nənəsinə çatdıraq. Deməli, Ukraynadan Ağcabədi rayon sakinləri Kiyev şəhərindən Eldəniz Tural qardaşımız cəm şəkildə 20 dollar vəsait göndərib. Bir-bir qardaşları xahiş edirəm, göndərdiyi vəsaiti qəbul edəsiniz. 34 manat vəsaitdir. Sağ olun, Fəqan balam. Göndərə də sağ olsun, siz də sağ olun. Çox sağ olun. Allah köməkləriniz olsun. Allah qardaşların bol etsin, inşallah. Allah qardaşların bol eləsin, Allah canlarını sağ eləsin, amin, Allah balalarını saxlasın. Amin, amin. Hamınızın. Allah mənə əvəzim versin. Və əzizləcə, bugün əlavə qardaşa da bizim Rusiyada yaşayan Neftçala rayon sakini bacımız 3000 rubl vəsait göndərib. Bacı bizim xeyriyyə işə ilk dəfədir maddi yardım göndərir və qeyd edib ki, inşallah yardımın davamlı olacaq. İnşallah. Kimə ehtiyacsa hər bir ailəyə öz yardımımızı çatdıracaq və bizim izləyicilərimiz Ərağa qardaşın evində hesablama ilə bağlı qeyd etdilər ki, şərt bölməsində yanlışlıq etmişsiniz. Mən əz qardaşlar açıqlama vermişdim, orada qeyd etmişdim ki, Ərağa qardaşın lider inşaatda 144 manat borcu qalmışdı. Şəmkirli qardaşımız, yəni bizim hesabımıza 1000 rubl vəsait göndərmişdi. Sadəcə olaraq mən həmən 1000 rublu 2000 rubl səsləndirmişdim. Ancaq, əz qardaşlar, mən orada qeyd etmişdim ki, Əlağa qardaşın lider inşaata 144 manat borcu var. Şəmkiri qardaş da 2000 rubl vəsait göndəribdi. 2000 rublu çıxandan sonra yerdə qalır 94 manat. Sadəcə olaraq mən həmən vəsaiti, yəni çıxmamışdım. Bu gün də çıxmamışam. Həmən 144 manat da borc şəklində durur və Şəmkiri qardaşın göndərdiyi 1000 rubldır. Həmən siyahımızdadır. İndi mən cəm şəkildə əlimizdə olan vəsaiti hesablayacağım və görək lider inşaatın 144 manat borcunu çıxandan sonra əlimizdə nə qədər vəsait qalır ki, biz plastik ustalara olan 800 manatı ödəyək. Bir daha təkrar edirəm, əziz qardaşlar. Mən orada qeyd etdim ki, Əlağa qardaşın lider inşaatda 144 manat borcu var. Şəmkiri qardaş da bugün 2000 rubl vəsait göndərmişdi və yəni mən köhnəki çəkilişimizdən söhbət edirəm. Ancaq həmən 2000 rubl yox, 1000 rubl idi. Yəni Şəmkir rayonunun Zəyəmcırdaxan qəsəbəsindən qardaşımız göndərmişdi. Mən bugün həmən 1000 rublu və digər vəsaitləri hesablayacağım, 144 manata çıxacaq. Deməli, beləliklə, Əlağa qardaşın lider inşaatda olan borcundan indiyənə qədər bizim hesabımıza deməli 2, 4, 6 nəfər şəxs maddi yardım göndəribdir. İlk yardımı Şəmkirli qardaş 1000 rubl göndərib. İkinci yardımı 1000 rubl Ağzabədili qardaşımız Padovskidən göndəribdir. Növbəti yardımımızı deməli Gədəbəy rayonundan Məhərrəm qardaş 1000 rubl göndərib. Növbəti 3000 rublu Rusiyadan 300 dollar Əlağa qardaşın evinə maddi yardım göndərən Sədərəkli qardaşımız göndərmişdi. Növbəti 500 rublu Gədəbəydən adını çəkilməsini istəməyən qardaşımız göndərmişdi və sonuncu 3000 rublu isə Neftçala rayonundan bacımız göndərmişdi. İndi hal-hazırda bizim hesabımızda, yəni Əlağa qardaşın hesabında 9500 rubl vəsaitimiz var. 9500 rubl. Deməli, 9 vurulsa, 25-13. Deməli, əlimizdə 240 manat vəsait var. Biz bu günlərim 240 manatdan 140 manat çıxacaq və yerdə qalacaq 100 manat. Deməli, 100 manat hal-hazırda əlimizdə vəsaitimiz var, 100 manat. Və demək olar ki, plastik ustalara bizim 800 manat yox, 700 manat borcumuz qalır. 100 manat. İnşallah, ümid edirəm ki, qısa vaxtda plastik ustaların da borcunu verəcək və digər işlərimizi inşallah sifarişini verəcək. Allahın köməkləyəm.
Deməli, həzrlər, indi biz buradan İmran qardaşınla gedib görüşəcəyik. İmran qardaşa da bildiyiniz kimi 4 nəfər şəxs övladları üçün maddi yardım göndəribdi. Cəm şəkildə 4500 rubl həmən vəsaitlə aparıb İmran qardaşa təqdim edəcəyik və Ömər balayla Cəvarinənin hesabında olan vəsaiti qeyd ediblər ki, Qəmər bir də qeyd edib və Cəvarinənə də qeyd edib ki, cəmlənsin, yəni cəm şəkildə götürəcəyik. Hal-hazırda əlimizdə vəsait var. İnşallah hansı vaxtı vəsait lazım olsa, həmən vaxtı da aparıb vəsaitlərini çatdıracaq Allahın köməkli ilə. Hələlik olaraq Sadiq balamıza isə 1500 rubl vəsait göndərirdi və mən bir məsələyə toxunmaq istəyirəm, məhz qardaşlar. Bizə, bildiyiniz kimi, Bakı şəhərindən bir xanım müraciət etmişdi, 4 övladı olan xanım ki, bizim, deməli, uşaqlarımızın maddi yardım göndərilsin. Mən həmən videonu da efirə yerləşdirdim və video efirə getdikdən sonra çox saylı insanlar bizə deməli, videolar atdılar ki, yəni bu xanımın qeyd edir ki, həyat yoldaşım dünyasını dəyişib, ancaq bu videoda xanım yol polisinə qeyd edir ki, mənim yoldaşımdır, orada ona cərimə yazmayın. Mən isə dərhal həmən xanımın WhatsApp nömrəsini blok etdim və özünüz də şahidsiniz ki, mən həmən xanıma, deməli, həmən xanımın hesabında 2500 rubl vəsait var idi, 500 rubl Habil qardaşımız göndərmişdi, 1000 rubl Gədəbəyli Şahin qardaş, 1000 rubl isə Ağcabəddən Həci Miriş qardaşımız göndərmişdi. Mən bizim bank hesabımızda, yəni kartımızda 52 manat vəsait var idi. Mən dərhal həmən xanım bizə qeyd etdi ki, yəni qaza pul ödəməliyəm. Mən dərhal həmən vəsaiti həmən xanımın hesabına göndərdim. Hal-hazırda həmən xanımın bizdə 500 rubl vəsaiti var, yəni 13 manatı. İndi mən o xanımın, özüm də bayaq qeyd etdim, nömrəsini blok etmişəm. Onun üçün həmən vəsaiti yola sala bilmirəm. Əgər xanım istəsə, həmən vəsiqəsini, yəni kart nömrəsini yenidən bizə başqa bir adamın telefonu vasitəsilə göndərər. Həmən 500 rublu biz onun hesabına göndərərik. Çünki bizə, deməli, bir neçə qardaşlar, yəni bizim daimi bizə yardım edən qardaşlar qeyd etdi ki, biz o xanıma zəng vurduq, hətta bir neçə şəxs qeyd etdi ki, görüntü ilə zəng vurduq, o xanım, xanımın yəni evində qeyd etmiş ki, yoldaşım yoxdur, ancaq evdə başqa bir, yəni kişi xeylağının olduğunu qeyd etdi, yəni o qardaşlar da qeyd etdi ki, mən xanıma sual verdim ki, bəs siz qeyd ediniz ki, yoldaşım dünyasını dəyişib, qardaşlar isə qeyd etdi ki, həmən xanım dərhal bizim də deməli, nömrəni blok etdi. Yəni, biz, əz qardaşlar, həqiqəti, yəni özümüzün görüb şahid olduğumuz işləri çəkirik. İndi o xanımla mən tanış olmamışam, yəni yaşadığı şəraitlə mən bilmirəm o xanımın yoldaşı dünyasını dəyişib və yaxud dəyişməyib, yəni o barədə mən günah edə bilmərəm. Ancaq yəni bu səbəbə görə mən həmən xanımın deməli nömrəsini blok etmişim. Ancaq bayaq da qeyd etdim 500 rubl vəsaiti var bizim hesabımızda. Orada şərh bölməsində yazıb ki, mənim pulumu vermədim. Biz yəni heç kimin pulunu özümüzdə saxlamırıq. Xüsusən də 4 körpəsi olan bir ananın heç vaxt pulunu biz saxlaya bilmərik. Sadəcə olaraq yəni çox saylı xanımla bağlı çox saylı videolar atdılar mənə. Mən isə yəni buna hisslənib, etiraz edərək həmən xanımın nömrəsini blok etmişəm. Yaxşı. Deməli, əzizlər, artıq biz İmran qardaşın həyətindəyik. Gəlmişik gözəl balaların görək, həm də gözəl balalara əmlərinin göndərdiyi yardımı inşallah çatdıraq. İmran? Gəlin, gəlin. İmran yoxdur, bazı evdə. Yox, gəl göy yoxma. Elə? Hə. Əfəs, axşamlıq deyil. Axşamlıq. Hava nəyə? Sağ olun, sağ olun. Axşamlıq deyil. Axşamlıq deyil. Hə, humay, qacım bunu alır. Nesli olmuşsun? 5-də. Ay, yaşa. Gözəl uşaqlar. Necəsiniz? Ay, maşallah. Yax, minə durun. Əfəs. Əziyyətiniz az olur.
Nətər də vəziyyət? Hı? Çıxırıq, nətər də vəziyyət? Niyə danışmırsan? Əmlər pul göndər, ver sizə. Əmlərə bir salam deyin. Belə-belə salam-salam göndərin. Kitabıma şərh yaz. Usxan götürün. Səb, sənə nə qədər pul gətirmişəm? Deməli, gözəl bəylər, kiçik bəylər, sizə 4 nəfər də əmi maddi yardım göndəribdi. Deməli, iş yardımı Rusiyadan Masallı rayon sakini 1000 rubl göndərib. İkinci, əmi Sankt-Peterburq şəhərində yaşayan Şəmkir rayonundan bir əmi 2000 rubl göndərib. Üçüncü əmi Rusiyadan Lənkəranlı əmi 1000 rubl göndərib və sonuncu əmi yenə Sankt-Peterburq şəhərindən Lənkəranlı əmidir. Cəm şəkildə 4500 rubl sizə vəsait göndər və Bülürə bacı, bir qardaşımız, Rusiyada yaşayan bir qardaş da qeyd edir ki, bax bu hal-hazırdakı otağın deməli, aboyu, maliyyər işi, yəni material, nə qədər material gedəcəksə, qardaş qeyd edib ki, ustanı apararsınız, hesablasın və saatini göndərək, başlayın təmir eləməyə. Nə gəl biz buranı təmir etsək, bax, indiki halda, siz necə yaşayasınız? Yəni, başqa bir otaq varmı orada yaşayasınız? Yoxsa saxlayaq başqa vaxt da? Yalan deyirəm, başqa otaq yoxdur. O, kuxunada da tirrənin üstündə hərəkət edirəm. Yəni, orada pol yoxdur. Hə. Yəni, müvəqqəti 3 gün, 4 gün qalmağa nənə, anan evində. Hə, onu hər oluyaram, anamın evində qalar. Anan evində qala bilərsiniz müvəqqəti. Hə. Heç də, onda mən qardaşla danışım, qardaşla məsləhətləşim. Bir həftəlik, yəni burada bir həftəlik iş var. Bir həftəlik iş var. Qalın orada bir həftə. Biz də ustanı gətirək. Ancaq ustayla danışaq, usta konkret vaxtını desin, hansı vaxtda gələ biləcək. Onu da biz sizə xəbər verək bir gün qabaq. Hə, burada yəni bir həftəlik, bir həftəyə həll edib verərlər. Hə. İnşallah. Qardaş adını çəkilməsini istəmir. Yəni bu sünnətin təşkil olunmasına da maddi yardım göndəribdi. Hal-hazırda bax qardaş 1000 rublda saxlar üçün göndəribdi. 4500 rubldur. Yəni 113 manat vəsaitdir. İnşallah mən onu uşaqlara təqdim edəcəm. Deməli, bax, bu sənin 50 manatın. Bu, sənin 50 manatın. Adın nədir? İsmail bala, buyur. Sənin adın nə oldu? Qohum adın nə oldu? Fərman. Fərman, 110. Fərmanlı olaq, çox verir. Az 50 manatı qırda yoxunuzu. Yoxdur. Özü evdə olsa olardı, özü yoxdur. Onda mən sizə 10 manat boşluq qalım deyə. Gələcə üstündə 10 manat. Eybi yox, 10 manat da İmranla görüşüb yolda verəlim. Bax, ala. Bu tək olmasın. 2 manat sənin. 2 manat da sənin. 10 manat İmranla görüşəcəm. Zək vuracam. Mağazaya qoyacam. Oradan gəlsin, götürsün. 10 manat. Allahın köməkliyi ilə. Əmlərəv, sağ ol deyin. Sağ olsun. Danış deyə, sən də danış. Dən Allah köməklərimdə. Narkoz hansına verilmişdi? Deyib bunu. Böyüyə. Allah sağlasın. İnşallah. Hı, bu maşallah biraz tez sağarır. Hı. Böyükdür deyin. Biraz çətinlik çəkir. Allah səndən sağlasın. Və əziz rəzlər, belə bu dəqiqə bizə deməli o WhatsApp-ımızdadır. Ukrayna'nın Kiyev şəhərindən Nurpaşa doktora Dururba göndərən Çingiz qardaşımız səs atıbdı. Qardaş səhv etmirəmsə qeyd etmiş ki, Şəhliyərə və Nurpaşa doktor üçün vəsalat göndərəcəm. İndi qardaşım. Çox sağ olsun, əziyyət çəkib göndərəm. Allahın rəhmətini versin. Elşan, salam qardaş. Axşamın xeyir, dadaşım. Nə var, nə yox? Dadaşım, kimliyin üzüm bir daha çək göndər, da 50 dollar pul göndərəcəyəm. Orada Şəhriyə qardaş, sən Nurpaşa kişiyə bir qalanda o zaman benzin tökərsən. Sağ ol, buradan o bütün nə qədər qardaşları hamısın
öpüb bağrıma basıram. Sağ olsunlar. Başda ortubat qardaşlarım, dadaşlarım olmaq şərti ilə. Hamınızı öpürəm. Sağ olun ki, varsınız. Yaxşı ki, varsınız, qardaşlar. Dəstək olmaq lazımdır. Özünüzdə müqayət olun, Elşan, öpürəm sizi, qardaşım. Elşan, çox sağ ol, qardaş, çox sağ ol. Qeyrətinə qurban olum, Allah razı olsun. Elə sənin qeyrətin, bax bu profilə yerləşdirdiyin şəkildən bəllidir ki, Mübariz İbrahimov bizim milli qəhrəmanımızdır, bizim qürur mənbəyimizdir. Mən bütün gənclərimizə Mübariz İbrahimov kimi vətənini sevən, fədakar, igid olmasını arz edirəm. İnşallah o cümlədən də Ruslana Mübariz İbrahimov kimi igid, pəhlivan, qəhrəman olmasını, sağkən qəhrəman, yəni canlı qəhrəman olmasını arz edirəm. Bizim həqiqətən də Mübariz İbrahimov belə Suvar rayon sakini qəhrəmanlıq göstəribdi. Yəni düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv edibdi. Allah bizim milli qəhrəmanımıza qəni-qəni rəhmət etsin. Yeri onsuz da cənnətdir. İnşallah şəhidlərimiz heç vaxt ölmür. Şəhidlərimizin həmişə yeri cənnətdir. Allah Çingiz qardaşın da canı sağ eləsin, ömrünü uzun etsin. Amin. Amin. Allah köməyi olsun. Minə vəzirə olsun. Amin inşallah. Və əziz izləyicilər, əziz qardaşlar, bugünə olan ikinci videomuzun çəkilişini yekunlaşdırırıq. Videolarımızı baxıb bəyənmənizi xahiş edirəm. Kanalımıza abunə olun, videolarımızı paylaşın. Daha çox insanlar bizim çəkilişlərə baxsın. Daha çox insanların bizə kömək olsun, biz də daha çox insanlara kömək edək. Necə ki, bugün bunu Neftçala rayonundan bacımız baxdı, qeyd etdi ki, ilk dəfədir sizin çəkilişlərə baxıb və ilk yardımımı göndərdim. İnşallah, ümid edirəm ki, bacı dediyinə görə qeyd etdi ki, inşallah yardımlarımız davam olacaq. Allah cəmi Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxah qəhrəman insanları. Şəhriyyət, bir sözüm olsa buyura bilərsən. Sağ olsun, bütün izləyicilərimizi salamlayıram. Allah onlardan razı olsun. Valla, qardaşın adı yadından çıxdı. Çingiz qardaşın, yəni özür istəyirəm, biraz dirxorçuluq sadı deyim, biraz yaddaşım itib. Nəsədir, Allah rəhmət eləsin cəmi ölənlərə. Çingiz qardaşım, bəzi izləyicilər deyir, Çingiz qardaşıma çox sağ ol deyirəm, Allah minə vəzim versin, Allah balasını saxlasın. Mən pula qarşı biraz etiraz elədim Çingiz Eyşənə. Yəni, göndərib, dedi xətrinə deyər, Allah minə vəzim versin, Allah qazancın bol eləsin, minə vəzim versin. Amin inşallah. Amin Allah inşallah. Azərbaycanımızı qorusun, Azərbaycanımızın qeyrətli oğlanlarına qarşısına baş eləyirəm. Allah onlara dəyməsin. Amin inşallah, amin inşallah. Hə, İsmail, Fərmail, hə. Sizin də gecəyiniz xeyirə qalsın, gələcəyimiz sizin əlinizdədir. İnşallah Allahdan arz edək ki, böyüyü. Əskər olasınız, İnşallah, vətənimizə Allah olan İnşallah. Borcumuzu layiqincə, şərəflə yerinə getirir və institutlarda, ali məktəblərdə inşallah, səsiniz gəlsin. İnsan kimi böyüsünlər. Mən hər dəfə bunları da yuanda, dərmanlarını vuranda hər gözümə inanmıram ki, yəni həqiqətən bunlar müsəlman oldu. Həqiqətən çox sevindim. Belə deyim, mənim qəlbimdə olan sevinç duası onlara bəsdir. Allah həmişə köməklərində dursun. Allahın nəzəri onların üzərində olsun həmişə. Amin. Amin bacı, amin. Allah razı olsun. Allah millətimizi qorusun. Amin. Allah həmişə bayrağımızı, üsrəkli bayrağımızı həmişə uzalarda Amin dalğalansın. İnşallah. Amin inşallah. Amin inşallah. Burdan əvvəl hətiyə salmıram. Elşədən səni salmıram burdan. Bana çox köməklərin, əziyyət çəkdiyin, bana köməklərin, Allah sənin uşağını qorusun. Allah hər kəsin uşağını qorusun. YouTube-da hamma dəstə olubdur. Allah onları qorusun. Allah onları qorusun. Onlara minnətdaram mən. Çox sağ ol. Allah canı bu sağ inələsin. Deyirəm, ömür uzun eləsin, Eyşən qardaş, çox sağ ol, minnətdaram məndə ki, yəni mənim oğluma dəstək olursunuz, həqiqətən çox sağ olun.
Qan içki. Bu qan hər kəsin uşaqlarını qorusun. Allah hamısının uşaqlarını qorusun. Mən burada Nuray bayanda salamlayam. Moskvada qardaşlara salam deyirəm, bir qubaram, bir salam, hər bir cərəfa od ultimudu, kandin, salam, hər bir mücrifət oğlanlı. Burada bir buxta vaxt deyim, sizə baxın. Eş qorxun bərdəllərə, bərdəlləri öpürəm. O izim varam, salam, hər bir cənəfa. Odur ki, sözümdə var, salamlar bir bərdəli. Nur Paşa əfəndim, necə sən nə var, nə yox? Çox sağ ol, Allah sizə dəyməsin, sizə can sağlığı uzun ömür etsin əfəndim. Toya demişdilər əfəndim. Toya deyiblər, amma qaçdım gedim. Ha, belə yorkamı gördün, yorkamı da qəşəkdir. Süperdir, Allah bunu göndərənən can sağlasın, sizin də canın sağlasın. Həyatda da bu da bir həyatdır əfəndim, yaşayırıq. Paramara yoxdur. İndi vallahi heç mən deyir ki, mən 50 manatım var, 30 manat mən özüm adımı yazdıracağım, 20 manatda sənin adını yazdırarım. Bu da bir özü bir həyatdır, efendim. Adını yazdıracağım ama bu şərtdən bir orada bir qoş əsimdə Yanıq Kərəm oynayasın. Mənim gözümdə. Oynayasın, sizə gelin. Canla başla, efendim. Getdik. Allah sizə dəyməsin, sizə can sağlığı, göndərəni də can sağlasın. Mənim də Cingiz qardaşıma, bir də mənim bacım var Kazan şəhərində. Gözəl bacımız, ən çox istədiyim insanlardan biri, həyatım. Ömrüm, günüm, ona baş üstəm, qulluğunda hazıram. Oldu, gedək. Allah ona dəymək. Gedək əfəndim, gedək. Sağ ol, bəy əfəndim, çox sağ ol. Bəli, gözəl gündü, sevişli gündü. Bugün bizim Nur Paşa həkimin sağlığı idi deyə. Nur Paşa həkimin hamıya məlum olsun ki, 3 milyon izləyicisi, o gözəl həkimin izləyicisidir. Allah çağırdı, sağ eləsin. İndi biz gözəl şirinliyi özümüz bilirsiniz də. Həkimin şirinliyi. Allah buyurdan, Allah verənin, Allah ona razılıq versin, can sağlığı versin. Ha bu iki gənci xoşbaxt eləsin. Cüro cüro suçu, onun əvələrinin böyük bir sədası gəlsin. Allah ona dəyməsin, anasına da, atasına da. Bütün balacada tutmuş, onların zəkəsinə kimi hamısına can sağlığı uzun ömür versin. Hamısına bir, belə bir toy qismət olsun, əfəndilərimiz gəlin. Bu da bir həyat, əfəndim. Sağ olun. Sağ olun. Salam deməli. Sağ ol əşim, Allah sənə qısa biləsin, hə? Sağ ol, Allah sənə. İndi bir yaxşı da oynayasan, nə yəni? Nə yəni? Əlbəttə.
Salam, doktor necə keçdi toy? Çox sağ ol, Allah sizdən doktorun qəşəng keçdi, Allah o gəldi, xoşbəxt eləsin. Amin. Sizin öncün ocaq olsun, uğursuna müəllimə də toy qismət olsun, ölməsəm, sağ qalsam, onun da toyunda belə bir general yevçi qulum olmasa da yaşayacağım onu. Sağ ol, efendim. Çox sağ olsun, o da bir həyat efendim. Gözəl həyat. Bəli, əlbəttə ki, Allah ona... Əsas o ki, narazı qalmıyor bizdə. Yox, yox, narazılıq zat yoxdur, Allah eləsən, müəllimə can sağlı versin. Bir əlli matı vardı, onu da getdi, 20-si mənim, 30-u onu. Allah ona dəyməsin, başından töksün onu. Yeməyə də kömək. Yeməyə də kömək. İşləməyə də kömək. Bəli, əlbəttə ki, çox sağ olsun. Sağ ol. Sağ ol, işəm məllim, Allah sizin gözəl atınıza, anınıza, can sağlığı, atana rəhmət eləsin. Sağ ol, qadınam. Bunun özü də bir həyatdır, əfəndim. Gözəl həyatdır, əlbəttə. Bəli, çox sağ ol. Bu da bir həyatdır, əfəndim. Sağ ol.